Bəli, Milli Məclisdə son qərar layihəsi müzakirə olunur ki, insanlar 65 yaşında pensiyaya çıxsın, qadınlar və kişilər. Buna münasibətiniz necədir bir vətəndaş? Münasibəti olduqca çox pisdir. Niyəsini deyim mən. Mən 42 ilin müəllimiyəm. Hə, 42 ilin müəllimiyəm. Əməkdar müəlliməm. Elm məqalələrim çıxır. 65 yaşından pensiya çıxardırsa, biz əgər bu ölkənin vətəndaşıyıqsa, onda bu hamıya aid olunmalıdır. Nə təhər olur ki, o Milli Məclisə işləyənlərin hansını deyirsiniz? 70, 80, 85 yaşı. Hansını istəyirsiniz Milli Məclisdə olanların? Ad da çəkə bilərəm. Nə təhər olur? Baş naziri götür. Bəli, baş naziri götürək. Adını deyirəm mən. Cənab Artur Rəsulzadə. Nə təhər olur ki, o yaşda onun fiziki qüvvəsi çatır, özə dövlət işidir. Mən məqaləmdə də belə səslandırmışım. Dövlət işidir. O idarə eləyə bilir. Biz 45 dəqiqə o şagirdlərin qabağında bir 45 dəqiqəndə bir 5-10 dəqiqəsində otururuq evdə. Orada bir sinifdə oturub müəyyən qədər bir istirahətimiz də alırıq. O qədər də belə siyasi də deyil ki, beynimiz yorulsun. Biz ona dözə bilmirik. Həkimlər də onun kimi elə ondan başqa da başqa sahədə olanlar. Dözə bilmir. Ancaq o Milli Məclisdə dövlət işində məşğul olanlar dözə bilir. Abil Məhərrəmov və onun kimiləri ədalətli danışmır və cəmaatın belinə elə o danışıqlarına bir dənə zərbə vurur. Baxın, görün, nə qədər işçi qüvvəsi var burada. Düzdür, nə qədər işçi qüvvəsidir. Nə burada nərd döyür burada bu cəmaatın işsizliyin, ailə getməyin xəcalətindən. İşsizlik deyir, burada işsizlik kəlməsini mən yenə ifadə edirəm ki, işsizlik azalıb deyir, bax, budur, bax, hamı işsizdir. Mən işçi qüvvəsiyəm mən. Niyə işləməyim mən? Ailəmdə, ailələrdə ki, deyirlər, dağılış, sosial partlayış olur. Cavanlar evlənmir. Bilsinlər, bax, buradan yaranır. Mən bu haqqında məqalə də yazmışam. Məqaləmdə mən əsaslandırmışam ki, növbəti ayrı seçkilik salan qərarlarınız, məntiqsiz qərarlarınız məndə və mənim həmkarlarımda eyni zamanda o bir sahədə olsun həkimlər, o birləri, dövlətə qarşı yenidən narazılıq yaratdı. Nifrət deməmişəm, mən narazılıq yaratdı. Müsahibə götürdüyünüz Musayev İsa Nəbi oğludur. 42 ilin müəllimi, Ermənistanın əməkdar müəllimi adına gəlmişəm, düşməyimiz olsa da. Ancaq orada mən haqq, ədalət bərpa olunub, mən əməkdar müəllim adı veriblər. Hadi Rəcəblinin özü, mən özünə demişəm, həmən müsahibəmdə mənə ikinin yarısında zəng elədi ki, mən görürsün açıq-açığını da, mənə ikinin yarısında zəng elədi ki, müəllim, sizinlə vaxtınız varmı ki, mən sizinlə danışmaq istəyirəm. Ha ki, onun dediyi ifadəni deyirəm, ha ki, bilmiyorum, bir həftə ərzində, yoxsa bir ay ərzində əlimə bir savadlı məktub gəlibdi, mən sizinlə vaxtınızı 5 dəqiqə almaq istəyirəm. Mən ona dedim, 5 dəqiqə yox, istənilən qədər fikrimi mən deyim sizə. Mən ona əsaslandırdım ki, həmən o Milli Məclisdə ki, o bəyəxləri sadaladığı qərarları ki, qəbul eləyiblər, dedim, onlar heç olmasa, o qol çəkənlər, həyətə çıxanda, qonu-qonşudan heç olmasa bir utanmırlarmı? Ya qohum əqrəbələri də var onların. Sonra ona mən əsaslandırdım, siz də Cənub bölgəsindən gəlmiş şəxsiniz, televiziyada mən sizin çıxışınıza qulaq astım, çıxışınızda da görə də mən əsaslandırdım ki, siz də mənim kimi sadə ailədən gəlmiş insansınız, qol çəkənin biri də sizsiniz. Sosial komissiyanın sədridir. Bəli, əsaslandırdım ki, mən sizin çıxışınıza televiziyada qulaq astımışam bir dəfə rəsimlər və qeyri-rəsimlər verilişində. Həmən o vaxtdan da mən bildim ki, siz özünüz dediniz ki, mən Cənub bölgəsindən gəlmiş, günün altında qara yanmış bir kasıb evladı idim. Gəldim burada yoldaşımla, orada qrup yoldaşı oldum, onunla evləndim. Ondan sonra mən ifadəmi belə vermişim. Ondan sonra dedim, sizi ayaq üstə qoyublar, istiqamətləndirib, şərait yaradırlar sizə. Şəraiti də yaradıblar, siz də o yolunuzdan kənara çıxmamışsınız. Yəni, dövlətin dediyi qaydanın işinizin xətrinə getmişsiniz. İndi nə olub cəmaatı fikirləşmişsiniz?